Ana, telefon üstündədir. Bəli. Yığaq ananızı təbrik edəcəm. Olar? Hə, buyurun. Deməli, dostlar, bayaq qızların anası ilə danışdım. Gürsün də bilirdi ananız. Hə. Çıxart da, çıxart. Yığaq bir başa. Mənim qədər bilmir, çünki o Azərbaycan məktəbini bitirib, amma mən... Amma bu tərtəmiz, Gürcü, Gürcüstanda... Qamar coba. Siz yerlisiniz də, onu da belə çıxar. Gürcüstanda olanda dostlar deyir ki, bizim prodüser də getmişdi. Deyir, bir gözəl danışırdı. Gəl gör, adı nədir? Urzadı, amma Roza deyir. Roza xanım. Ay Allah, ay Allah, mən nahaq dedim. Ay, nə 40-79-cu il. Allah gözünüzə... Alo. Axşamınız xeyir olsun. Alo. Bəli. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Zaur Kamal da aparıcı. Oğlunuz bizdə Anar qonaq. Dedim ki, ananızı təbrik eləmək istəyirəm. Onlar zəng çalın. O da etdi. Çox sağ olun, Zaur müəllim. Çox sağ olun. Təbrik eləyirəm. Baxırsınız? Bəli, bəli, mən sizi həmişə izləyirəm. Bugün sizin gününüzdür, qadınların bayramıdır. Bu münasibətlə istədim, təbrik edəm. Sevil Sevinç təbrik eləyir. Roşka təbrik eləyir. Bakıda, siz Bakıda yaşayırsınız elə o vaxtdan, yoxsa? Bəli, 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 o vaxtdan Bakıda yaşayıram. Ana, bir şey soruşum sizdən. Soruşun, Zavur müəllim. Bunun yəni şanı şöhrəti elnə, oba ilə birdir, Anarın artıq. Bəli. Bilirsiniz də, artıq çox məşhur stilist. Yəni, tanınan bir kəsdir. Sizə necə baxır, ümumiyyətlə, yaxşı baxır, yoxsa belə? Yox, yox, çox həddindən artıq, həddindən artıq. Nə istəmişsiniz? Baxın, 8 martda nə aldı, hədiyə verdi bugün sizə? 8 martda, deyilməsi. Qızıl əşya. Verdi, ha? Bəli, bəli. Bir dənə bayramı ötürmür o. Hər bayramı. Bəli, hər bayramı. Təzə, Noruz bayramı, 8 mart ad günüm. Belə oğlum başına fırlanmaq lazımdır, yoxsa neynəmək lazımdır? Allah ona qaynışma, Allah ona dəyməsin. Mən ömrümdən kəstim ona. Yox, elə demə, hər ənin öz ömrü var, yaşayacağı. Neçə övladınız var? Bir dənə oğlum var, yox. Bir dənə anar, vəssalam. Bəli, bəli, bəli. İstəyərdiniz bir-iki dənə olaydı, bir dənə də qızınız. Hə, da Allah qısmat eləmədi, neyim? Siz Gürcüstan harasındansınız? Rustavidan. Aa. Bəli, yerliyik. Aa. Rustavi. Neçə ildir Bakıya gəlmişsiniz artıq, neçə ildir? 30 il, 30 il. 30 ildir. Bəli, 90-cı ildir. Allah ömür versin sizə. Üç uşaq olsaydı, nə bilirdiniz necə olacaq? Anar artıq bir dənə uşaqdır. Ruzusunu da Allah taala buna verib də. Bu, o ruzudur ki, bütün nəsli kökə deyir, əlim çatır. Qohum əqrabıya, elədir. 10 mində udumursam, mən də aparacam onu. O qədər qohumlarım var Gürcüstanda. Hərəsini 1000 min konvertə qoyub göndərsəm, bəsit olar. Bilirik, deyir ki, övladım var. Qulaq asın, ana, pulu sizə verir yığmağa, yoxsa özünün kassası var? Yox, yox, yox. Hansı ma? Sizə verir. Mən bir dənə bir şey edir. Qart açıb, qartı da qoyuram. Nə qədər pul? Mənim əməliyyətimə... Arda tamısını danışır. Dildə nə qədər pul soyur. Mama, artıq şeylər danışma. Qartda bu dəqiqə nə qədər pul var deyir. Anar soruşur. Deyir, qartda nə qədər pulun var. Bir dənə baxsın deyir. Qartında 1000 manat. Onu bilmir. 1000 manat pulu var bu kişinin. Yox, mənim kartımda, mənim öz şəxsi kartımda. Öz kartında nə qədər var, onu sizə deməz. Yox, yox, zaur, o şey... Allah ondan özə qısma deyir, qazanır ki. Allah sizə can sağlığı versin, xəstələnməyəsin. Uşağı da əziyyət verməyin. Valideyniniz, ananızı da görmürüz. Allah onu mən də təbrik edirəm, Allah canına edirəm. Valideyn heç kim övlədin başından əzə eləmək. Amin, öpürəm, öpürəm ana, çox sağ olun. Mən sizi çox sağ olun, mən sevindim. Can. Can, öpürəm, sağ olun, var olasınız. Allah taala heç bir anaları, ataları yəni xəstələndirməsin, yatağa salmasın. Görürsünüz, deyir, nə qədər əziyyət çəkib anar üzərimdə. Dostlar, Gürcüstanlıları tərifləyim. Büdcəmi özüm idarə edirəm. Ha, elə deyir, yığdığımı onlar bilmirlər. Çünki
Sırf mən bir tərəfim başqa tərəfdəndir, bir tərəfim Gürcistandır. Onlar Gürcistanlılar ümumiyyətlə hardan gəldi, hansı əziyyətlə gəldi? Bakıda 5 evi, maşallah. 5 nə? Bakıda 5 evi, Türkiyədə 4 dənə villası. Danışır, heç nə yox. Allaha and olsun, bu Azərbaycanda ən, yəni o stilistlər arasında da. Göz götürmürəm. Ən pullusu budur. Səndən də, məndən də çox imkanlıdır. Tək eli olsun. Tək eli olsun. Tək eli olsun. Biz də gedək hərdən birdən Türkiyədə istirahət edək. Bilirəm, mən.